bana. Ay ne sevdi düştün bana. Eşk oduna düştün bana. Məhəbbətin qüdrətini, məhəbbətini mən bilməmişdim. Beynəlxalq Muğam Mərkəzinin Cahangir Cahangirov adına xor kollektivinin kino musiqilərindən ibarət konserti keçirilib. Aparıcılığını əməkdar artist Dilarə Əliyovanın etdiyi gecədə maraqlı anlar yaşanıb. Konsertdə xalq artisti Teyyub Aslanov Məhəllə filmində məşhur olan Məhəbbətin qüdrəti mahnısını oxuyub. Həmin an Dilarə Əliyeva səhnəyə filmdə canlandırdığı məhəbbət obrazını xatırladan tərzdə gəlib. Əməkdar artist Rafael İskəndərov da gecəyə qatılaraq səhnəyə çıxıb. Onlar mahnının sədaları altında rəqs ediblər. Sən bir gün səhnəyə çıxırsan, savada diskotekaya gedərsən. Ayaq tək gəlmədim ha, bax tərişdir. Bax nərişdir. Bax erişdir. Bakıdan Laçına yeni müntəzəm avtobus reysi təşkil edilir. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi məlumat yayıb. Bildirilib ki, fevralın 25-dən fəaliyyətə başlayacaq Bakı-Laçın reysi üzrə avtobuslar Laçın-Həkəri-Zəngilan yolu ilə hərəkət edəcək. Avtobuslar Bakı Beynəlxalq Avtovağzal kompleksindən Laçına hər gün saat 08:00-da, əks istiqamətdə isə 16:00-da yola düşəcək. Bakı-Laçın reysi üzrə gediş haqqı 16 manat 10 qəpik müəyyən edilib. Marşrut üzrə Aralıq məntəqəsi Zəngilan rayonunun Ağalı kəndi təyin olunub. Aralıq məntəqə üzrə gediş haqqı isə 13 manat 80 qəpik müəyyən edilib.